Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də uca və böyük olan Rəbbimiz mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu və Taala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadan edibsə, nədən ki çəkinməyə əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allahdan qorxmaq sifətini qazanmış olaraq. Quran inkarçıları, din düşmənləri barəsində olan 119-cu videomuzdur. Hər zaman olduğu kimi paylaşmağı, bölüşməyi yaddan çıxarmayın dəyərli dinləyicilər, nə qədər çox insanlar bu videolardan xəbərdar olarsa. Bir o qədər də bu dırnaqarası ilahiyyatçıları, bu yalançıları, bu şarlatanları, din və İslam adı altında insanları dinsizliyə, imansızlığa, mənəviyyətsizliyə sürükləyənləri tanımış, onların yalanlarından, hilələrindən agah olmuş olarsınız, dəyərli dinləyicilər. Deməli, söz verdiyimiz kimi bu Kamran Həsənli, bu dinsizşünasla press klubda bir saatdan çox veriliş aparıblar. Müsəlmanları təhqir etmək, müsəlmanları alçatmaq, Quran-ı Kərimi geridə qalmış bir kitab kimi göstərmək, Avropanı Renesans dövrünü tərifləmək və s. Elhamdülillah biz bundan öncə əksinə söylədik ki, elə Renesans dövrü, elə İslamın qızıl dövrü olub, hansı ki, o adlarını çəkdiyin o Kopernik olsun, Galileo olsun, Giordano Bruno kimi alimlər onlardan mahircəsinə oğurlayıb istifadə ediblər bütün bu elmi. Və Allah həmd olsun ki, və söylədi ki, burada Kamran Həsənli bir ayəti gətirir Kəhf surəsindən və deyir ki, mən oxumuşam orada, biz Zülqarneyn günəşin batdığı yerə gəldi və gördük günəş palçıqlı suda batır. Bəs bunu Quran deyir, yəni belə bir şey yoxdur. Elm onu göstərir ki, Quran günəş göydədir, nə bilim, günəş və yer, gün və digər planetlər günəşin ətrafında fırlanır və yaxud da nə bilim, günəş digər planetlər yerin ətrafında fırlanır və ya Giordano Bruno buna görə yandırıldı və s. kimi cəfəngiyat məktəbdə oxuduğu proqramı durub burada danışır. Deməli, dinləyək, dəyərli dinləyici. Yuxarıda da video qoymuşam. Özünüz də görürsünüz də günəş harda batır. Bir dağın dalında batır, bir də ki dənizin içində batır. İnşallah ki o videonu da sonda qoyacağam və izahını da verəcəm ki, həqiqətən də Qurani Kərim, Peyğəmbər Allah Subhanahu va Taala Zülqarneyn əleyhissalama o şeyləri göstərməsi həqiqət idi, həqiqət. Bu bisavadların sadəcə bundan xəbərləri yoxdur. Ki yer kürəsi Kopernikdən sonra elm elə bir yüksəlişi gəlib çıxdı ki, bütün insanlara başa düşürdü ki, yer kürəsi fırlanır. Günəşin ətrafında fırlanır planetlər, düzdür? Günəş bizim ətrafımızda deyil. Amma Quranda məsəl üçün ayələr var da, məsələn, məsələn səhv eləyə bilərəm, siz məni düzəldin zəhmət olmasa. 18-86 məncə. 18-ci surə 86-cı. Bu dinsizlərin, imansızların metodlarındandır ki, onlar heç vaxt Qurani Kərimdən onun ayətlərin adlarını çəkməzlər, dəyərli dinləyicilər. Fikir vermisinizsə bu dinsizşünas da belə deyir. 18, 86, 5, 50. Heç vaxt deməzlər Bəqərə surəsi, Kəhf surəsi. Çünki içlərində o qədər nifrət var ki, Allahın dininə görə. Ona görə dillərinə gətirə bilmirlər o kəlmələri. Ayə, baxın zəhmət olmasa 18-86-cı. Orada deyir ki, gün batan yerə gəlib çıxır Zülqərni, görür ki, orada bir xalq yaşayır, onlar orada yanlışda idilər. İndi Zülqərni istəsə onları düz yola da gətirə bilər. Hansı ki, Zülqərni özü çox Allahlıqdandır. Bu bisavad elə bilir ki, Zülqarneyn Makedoniyalı İskəndər deyə. Bu elə bilir ki, Makedoniyalı İskəndər. Çünki bunun oxuduğu o kitablarda elə yazırlar axı, Makedoniyalı İskəndərdir. Makedoniyalı İskəndər bütpərəst olub, onun İslama nailiyyəti var ki. Zülqarneyn saleh insan idi. Övliya, Allahın seçdiyi, kəramət verdiyi insanlardan idi. Gətirə bilər istəsə. Yəni gün batan yerə, gün batan yer yoxdur. Gün dayanıb orada biz onun ətrafında fırlanır və onun yanında da heç bir xalq yaşaya bilməz. O kitabda o var, amma Avropa cəmiyyətinin Tövrat Bibliyada da o sözlər var, ona bənzər sözlər var. Amma Avropa cəmiyyəti başa düşür ki, bu Bibliyada yazılan bir yazılıb da, əslində elm budur. Belə bir sual çıxır ortalığa. Bax, bayaq dediyim məsələsi, deyirsən, mən araşdırmamışam onu. Orada təkcə o ayədə deyil də, günün batması filan. Çünki o dövrdə insanlar, təbii ki, bu ilahi bir kitab və siz onu deyirsiniz ki, düz anlamırlar, düz tərcümə eləmirlər. Ona görə düz tərcüməsini oxumaq lazımdır. İnşallah siz onu tamamilə araşdırandan sonra ortalığa çıxardarsınız. Biz baxarıq görə orada dəqiq nə yazılır. Amma kimsə durub desə ki, bax bu gün, ki burada yazılıb ki, gün palçıqlı suya batır. Acaba bunu o vaxt yazıblar da, bu əslində o vaxtki insanların düşüncəsinə görə gəlmiş, yazılmışdır. Yəni eşidirsiniz də deyəlim. Hamımız bilirik ki, yer kürəsi bir planetdir. Yer kürəsinin atmosferi var, yer kürəsi filan sürətlə fırlanır və ondan başqa planet, yəni günəş ətrafında sistem var, buna geosentrik. Eşitdiniz dəyərli dinləyicilər. İndi inşallah diqqətlə dinləyin. Bu ayətin və həmçinin də yəni Allah Subhanahu taala və Peyğəmbər sallallahu əleyhi və səlləm bu barədə nə deyir? O barədə inşallah açıqlama verəcəyik. İnşallah yəqin ki, bunların özlərinə çatıraq oturub dinləyəcəklər qəşəng-qəşəng. Hə, deməli başladı Kopernikdən. Dediyim kimi bundan öncəki videolarımızda danışdıq. Kopernik kim idi və niyə görə Giordano Bruno niyə görə yandırıldı? Həqiqətən də o elmi nailiyyətlərinə görə yox, Allahın dininə, yəni xristianlığa, İsa əleyhissalama qarşı, Bibliyaya, İncilə qarşı çıxdığına görə onu yandırıldı, ona cəzalandırıldı. Çünki Kopernik də, Qaliley də eyni fikirdə idilər. Lakin onlar keşiş olduğu üçün onlara heç kəs işləri olmadı. Elmi nailiyyətləri, elmi işləri ilə də davam etdilər. Və dediyimiz kimi də bütün o alimlər öz elmi işlərini hamısını kopyalamaq yox, oğurlayaraq müsəlmanlardan nə edib? Əl-Battani kimi, İbn Əş-Şatir kimi, Nəsrəddin Tusi kimi və digər alimlərin kitablarını nə edib? Kopyalayıb götürüblər. Və söylədiyimiz kimi, qardaşlarım, heç vaxt Allah Subhanahu Taala'nın kitabında şək etməyin. Heç vaxt Allah Taala'nın kəlamında, sözündə şək etməyin. O, mən sosial şəbəkələrdə görürəm, qardaşlar çıxırlar, danışırlar və şübhəyə düşürlər. O, çünki görürsən ki, o ateist deyir ki, biz filan elm, filan alim belə deyir, dünyavi alimlərin adlarını çəkir. Və görürsən, qardaş şübhəyə düşür Allahın sözündə. Heç vaxt, qardaşlarım, bu Allahın kəlamı deyir. Allah Subhanahu va Taala'nın sözüdür, insan sözü deyil. Sənə gətirilən o misallar var, gətirirlər, nə bilim, Kopernik belə dedi filan. Qoy o kafirlərin sözlərini qırağa. Deyirən, sənin kafirlərin sözlərini sənə aiddir. Sən onları qəbul edə bilərsən. Mənim Allahım Qurani Kərimdə deyir ki, yer sabitdir və bütün göy cisimləri də onun ətrafında fırlanır. Mən buna iman gətirmişəm. Vəssalam. İstəyirsən bütün dünya yox, bütün dünya yığırsın ki, desin ki, yox, əksidir. Mən Allahın kəlamını deyirəm və mən bunda heç vaxt şübhə etmərəm. Və buradan qardaşlarıma da deyirəm ki, belə şeylərdə heç vaxt şək şübhə etməyin. Allahın kəlamıdır, vəssalam. Yer sabitdir, günəş və digər planetlər hamısı onun ətrafında fırlanır. Və min illər böyük alimlər bu sözləri istifadə ediblər, deyiblər. Düzdür, indiki videomuz bu məsələnin yeri deyil. Bunu ayrıca geniş bir mövzu edərik, danışarıq. Amma yenə də bunları deyirəm ki, Allahın kəlamında heç vaxt şək şübhə etməyin. Keçək biz Kəhf surəsi 86-cı ayətini və bu bisavadlara ikisinə də izah eləyək, qoy oturub özləri də araşdırsınlar. Allah Subhanahu va Taala Kəhf surəsində buyurur ki, 86-cı və 90-cı ayətlərində, nəhayət günəşin batdığı yerə, yəni məşriq və məğrib, qərb və şərq, nəhayət günəşin, Zulqarneyn batdığı yerə gəlib çatanda onu palçıqlı bir suda batan gördü. Və deyir ki, onun yanında da Zulqarneyn əleyhissalam bir qövm gördü. 90-cı ayətində isə Allah Taala buyurur ki, nəhayət günəşin doğduğu yerə gəlib çatan elə bir qövm üzərində doğduğunu gördü ki, onlar üçün günəşə qarşı heç bir örtük yoxdur. Alimlər nə deyirlər? İbn Kəsir olsun, Qurtubi olsun, digər əhl-i sünnə alimləri, təfsirçilər, İbn Abbas və s. deyirlər ki, günəşin batdığı yer olaraq təsvir edilən bölgə dünyanın ən qərb nöqtəsi olur. Yəni Zulqarneyn əleyhissalam məşriq və məğribin ən son nöqtəsinə gəlib çatır. Yəni ən son xalqlar yaşayan yerə gəlib çatır. Yəni Zulqarneyn deyir ki, ən qərb nöqtəsi ola bilər. Yenə də Zulqarneyn ikinci dəfə yola çıxdıqda bu dəfə şərq tərəfə doğru gedir və ayədə də günəşin doğduğu yer olaraq təsvir edilən bölgə isə dünyanın ən şərq nöqtəsinə. O bizdə belə bir şərq-qərb nöqtəsinə. Yəni ən axırıncı nöqtəyə, ən axırıncı yaşayan köyə, kəndə, şəhərə gəlib çatır. Yəni burada Allah Subhanahu taalanın Zulqarneyn əleyhissalam haqqında demək istədiyi bax budur. Digər təfsir alimləri deyirlər ki, burada onun günəşin batma və çıxma yerlərinə yetişdiyi ana yerə gəlib çatır. Yəni elə bir yerə gəlib çatır ki, artıq deyir orada nədir? Günəşin batmasını və günəşin doğmasını görür. İndi bu hamısının izahını verəcəm. Diqqətlə dinləyin qardaşlar. Görün bunlar nə qədər bisavad insanlardır. Və deyir ki, yer üzünün çeşmələrindən hər hansısa bir çeşməyə, yəni o Zulqarneyn əleyhissalamın görməsi ki, günəş palçıqlı suda batdı, ayətdə Allah Taala buyurur. Yəni bu o demək deyil ki, qardaşlarım, günəş yerin içinə girir. Çünki günəş yerdən dəfələrlə böyükdür. Bunu biz hamımız bilirik. Bunu o vaxtki insanlar da bilirdilər ki, günəş yer üzündən dəfələrlə böyükdür və yer üzünə sığacaq bir şey deyil. Allah Taala'nın yaratdığı məxluq deyil. Lakin bununla qəsd olunan odur ki, günəş batma və çıxma istiqamətindən ən axırıncı yaşayış yerinə çatmış və gözündə gördüyü şəklə uyğun olaraq onun suya, bulanlıq bir suya batdığını nə etdi? Zülqarneyn əleyhissalam görmüş. Yəni Allah Taala'nın buyurması ki, hansı ki Kəhf surəsində ki, nəhayət günəşin batdığı yerə gəlib çatanda onu palçıqlı bir suda batdığını gördü. Nəhayət günəşin doğduğu bir yerə gəlib çatanda gördü ki, günəşi onlar üzərində nədir? Onlar üçün günəşə qarşı heç bir örtük yox idi. Zülqarneyn əleyhissalam. Deməli qardaşlarım, birinci nəyin izahını veririk? Diqqətlə dinləyin. Allah Subhanahu ve Teala bu ayətdə deyir ki, günəş palçıqlı suda batır deyə Allah Teala bir şey istifadə etmir burada. Yəni Allah Teala demir ki, günəş palçıqlı suda batdı. Əgər Allah Teala desəydi Qurani Kərimdə ki, günəş palçıqlı suda batır, bu onda bu dinsizlərin dediyi kimi olardı. Yanlışlıq olardı. Lakin Allah Teala nə deyir orada? Baxın nə deyir Allah Teala. Zülqarneyn günəşin palçıqlı suda batarkən gördü. Yəni Allah Teala nisbət edir o günəşin suda batmasını Zülqarneyn əleyhissalama ki, yəni Zülqarneyn öz gözləri ilə gördü ki, günəş palçıqlı suda batır. Yəni Allah Teala demir ha. Yəni Allaha nisbət olunmur bu kəlmə. Ki Allah Teala deyir günəş palçıqlı suda batır. Allah Teala nisbət edir Zülqarneyn əleyhissalama ki, yəni Zülqarneyn gözləri ilə görür ki, günəş palçıqlı suda nə edir? Batır. Yəni ki, burada günəşin batışı anı Zülqarneyn gözləri ilə təsvir olunmuşdur. Əgər Allah Taala'nın sözü ilə olsaydı, bunda bu dinsizlərin dediyi kimi olardı. Quran səhv olardı. Lakin Allah Taala deyir ki, Zülqarneyn görür ki, günəş batır. İndi baxın ayətə. Və vəcədəhə, vəcədəhə gördü. Yəni Allah Taala demir günəş palçıqlı suda batdı. Deyir ki, Zülqarneyn elə gördü. Zülqarneynə elə gəldi ki, günəş palçıqlı suda batır. İbn Abbas deyir ki, günəşin batdığı yerə çatdı Zülqarneyn əleyhissalam. Dəniz kənarı idi. Elə gördü ki, günəş batır. İndi burada İbn Abbas misal gətirir. Biz də dəniz kənarında duranda elə görürük. Sənə elə görsənir ki, günəş həmin o suda batır. Bax, orada videolar qoymuşam ha, dəyərli dinləyicilər. Baxın o videolara. Günəşin suda batması və yaxud da dağın arxasına keçməsi. Məgər günəş suda batır? Məgər günəş dağın arxasına keçir? Yox, bunu hamımız bilirik ki, belə deyil. Sadəcə mənim baxış bucağımla o cür nə görürəm. Zülqarneyn əleyhissalam da elə gördü. Deyir ki, subhanallah, baxın, sən də bu cür nə görmüsən, ey Kamran, ey bu dinsiz şunas, sən də eyni şeyi. Dəniz kənarında, bulvarda, Xəzər sahilində dayananda, Xəzər sahilində günəşin batdığını görəndə, günəşin Xəzər daxil dənizin içinə girdiyini demirsən ki, günəş Xəzər dənizinin içində batdı. Belə demirsən ki. Sənin orada qəsdin tam başqa şeydir. Əgər günəş, əgər Quran desəydi ki, günəş palçıqlı suda batır, onda sən deyən idi. Lakin Allah Taala elə demir. Allah Taala deyir ki, Zülqarneyn elə gördü ki, günəş palçıqlı suda batır. Bu da Zülqarneyn əleyhissalamın nədir? Gözü ilə olan müşahidəsi idi. İkincisi, dəyərli dinləyicilər, burada olan məsələlərdən. Bundan deyir ki, bundan başqa ərəb dilində suda batmaq və yaxud da günəşin batması Allah Subhanahu taala ayrı-ayrı kəlmələrlə istifadə edib. Yəni Allah Taala bu ayətdə Zülqarneyn əleyhissalamın görməsi ki, günəşin batır, demədi ki, Allah Taala günəş suya qərq oldu. Yəni Allah Taala qərq oldu desəydi, bu dinsizlərin dediyi olardı. Amma Allah Taala deyir ki, günəş nə etdi? Qurub etdi. Günəşin qurub etdiyini gördü. Allahu Akbar, ərəb dilinin gözəlliyinə baxın. Yəni Allah Taala, dəyərli dinləyicilər, bunun rus dilində sizə izahını verəcəm. Bu başqa dillərdə də belədir. Bu bisavatlara deyirəm ki, rus dilində batmaq kəlməsi bir neçə mənası var. Məsələn, suda batmağa deyirlər, nə deyirlər? Tanut. Çalavek tanul. İnsan batırdı suda. Bunu hamı bilir ki, insan suda batırdı. Amma sən deyə bilərsən ki, sonca tanul, sonca tanul deyənməzsən. Bax, qardaşlarım, Allah Taala da Qurani Kərimdə bu cür nə istifadə. Allah Taala demədi ki, suda qərq oldu günəş. Allah Taala deyir ki, günəş qurub etdi. Rus dilində də eyni şey deyirik. Nə deyirik rus dilində? Qardaşlarım, sonca zahodit. Allahu Akbar. Deməli, sonca zahodit deyəndə heç kəs sonca tanut eləməyi başa düşmür. Eyni qaydada da ingilis dilində də belədir, eyni qaydada da ərəb dilində də belədir. Yəni Allah Subhanahu taala Qurani Kərimdə günəşin suda batmasını qərq olması kimi yox, qürub etməsini kimi nə etdi? Sözlə istifadə etdi. Və bu da dəlildir ki, əlhamdülillah Zülqarneyn əleyhissalam eyni şeyi görür. Və biz də Xəzər sahilində gedəndə, Xəzər dənizində günəşin batmasını görəndə deyəndə ki, günəş batır, o demək deyil ki, günəş Xəzər dənizinin içində batır. Belə bir şey heç kəsin ağlına gəlmir. Həmçinin də Zülqarneyn əleyhissalamın da bu ayətdə Allah Taala'nın onun gözü ilə görüb o cürünə vəsf etməsini bu cürünə insanlara nə edir? Bildirir. Bu cürünə insanlara başa salır. O ki qaldı palçıqlı su nədir orada? Zülqarneyn onu vəsf etməsi. NASA elmi tədqiqat apararaq deyir ki, günəş üfüqdə batanda əgər dənizə yaxınsansa, görəcəksən ki, sanki qızartı, bilmirəm, məğribin, yəni biz iftar vaxtı, çox vaxtı indi şəhər yerində o şeylə görmək olmur. Amma açıq bir yerə çıxsan, görəcəksən ki, günəş batanda dənizin üzərində sanki qara ilə qırmızının qarışığı olur. Sanki elə bilsən ki, palçıqdır. Bulanlıq bir sudur. Və günəş də o cürə nə edir? Həmin o palçıqlı suya batır. Yəni Zülqarneyn əleyhissalam heç də səhv görməmişdi. Ay bisavad. Zülqarneyn əleyhissalam görəni vəsf edir ki, Allah Taala ona vəsf edərək deyir ki, o elə bir yerə gəldi çatdı ki, gördü ki, günəş palçıqlı bir suda batır. Yəni Zülqarneyn dənizin sahilinə gəlir, son bir nöqtəyə gəlir. Günəşin batma nöqtəsinə. Və görür ki, günəş doğrudan da gedir palçıqlı suya. Allahu Akbar. Və NASA da eyni şeydir. Yəni 100 kilometrdən deyir baxsan, eyni şey deyir, görmüş olacaqsan deyir. Ona görə deyir, günəşin dəniz kənarında batışını uzaqdan izləyən bir adam günəşi dənizə girmiş kimi görür. Lakin ya da ki dağın arxasından günəş batarkən uzaqdan baxdıqda sanki günəş dağa girmiş kimi hiss edilir. Lakin əslində isə bu belə deyil. Günəş dağın içinə girmir. Və günəş də dənizin içinə girmir. Çünki günəş Allah Subhanahu taalanın xəlq etdiyi məxluqlardan biridir və yer üzündən dəfələrlə böyükdür. Və bu da videodur, dəyərli dinləyicilər burada. Qoymuşam sizi, hər birinizə baxın. Bu müşahidədir. İnsanın dəniz sahilindən müşahidə etməsi. Baxın, qızartı ilə qaraltıya baxın. Sanki elə bilir ki, palçıqlı sudur və günəş də gedir həmin o suyun içinə. Və Zülqarneyn əleyhissalamın da gördüyü budur. Ay bisavad. Zülqarneynin gördüyü budur. Allah Subhanahu ve Teala'nın kəlamı həqiqətdir. Sadəcə sənin kimlər o şeyi başa düşməz. Baxın necə gedir ora. Gördünüz, itdi gözdən. Dənizin içinə girdi. Ya bu elə biri dənizin içinə girib. İndi baxın günəşin dağın ətrafında, dağın arxasında, dağın içinə girib, yəni günəş, qardaşlarım. Baxın dəyərli dinləyicilər, baxın. Yəni bunlara hamısı göstərirəm ki, yəni bu bisavadlar görsünlər bunu. Ya dağın içinə girmir ha. Bu qədər dəyərli dinləyicilər, düşünürəm ki, bu məsələni də izah edə bildim. Hər halda əlhamdülillah ki, bacardığımız qədər çalışırıq ki, bunları izah edək ki, insanlar nə etsinlər, faydalansınlar. Allaha əmanət olun. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.